Sen magsan, ben magayım. Hindi adı maç işte. Hindi adı maç işte bak yarattığım karakter. Gözde. Muanlar kim Muan'dı? Kızı taptığın görsen kızı. Yadımda atçı diye gelme düşürdü. Sonra hiç ne yadımda değil. Biz buna b**lerik yoksa yok. Ne men ara? Başka bir arası var burada. Gitti. Hara geçsin o? Ne var orada? Ne bileyim, meyitler eşelemeye geldim. Kagaşın pulu var idi. Beynin pulu yoktu. Balık! Balık şey, baş. Kapı bağlıdır. Dayan ha, gözde, gözde. Kapını kıracağım bu dakika. Ben ne yem burada? Neyse alınmadı, gidelim. Haydi ben hardayım, dava hardadır. Davay, beynine bir tane şapalak. Astarion, Astarion. Ha, gay vampir. Zor, gel öldürüyorum. Hele, sanmak ben nifret edirim buna, gaydi. Sağa sola hamlı. Gaydi diye. Hamlı, yok, sağa sola hamlı. Bir ona göre. Gözde biz böyle. Hem de ki ona bak. Ha tabii. Aa niye? Gözde. Sen haberin var. Sen real sen. Benim karakterimden senin karakterinin ortasında aradasa yerleşir de harcı görünüş olarak. Bilirim. Burada düğme var. Lichni diyalog. Ben bunu bastıram yani sen görmürsen değil mi? Aha. Sen nasıl onda onu basacağım. Astarion'la ne demek istensen ben bakmayacağım, narahat olma. Ben sana dedim, danışık adam kızı gelir, iki kısa da koyamışsın. Valla, bir şey değil. Ve he, əsab hissediyorsan. Ve o, Nakazani'ye Dastoyn'u veriyorum. Adam... Nakazani neydi yatma çıktı? Ceza, Nakazani. Ceza bu, cezalanma oldu. Öldür, öldürey, öldürey. Piveli. He bu kız. Kertenkele. Benim daim oğluna okuşurum, yesin. Öldürəy dayın oğlunu. Abi dayı oğlunu xilas eləyək də. Yox. Öldürməyə gəldikdə amma belə də eləyə bilərsən bax. Lagerdə görək görək. Nə edin? Bastım öldürdüm. Necə? Prosta götürdüm öldürdüm. Oo, seyirdir qəribə titrəmələr zırt pırt. Nəsə təhlükəli görünür. Şapalaq qoymaq əlindən. Davay. Bir tane belə. Bonus. Gitin, davay da. 20. Gəl ə. Davay ə. Şimdi real man olsaydım ben belirliyerdim öyle. Derdim ki bura. Dərin sulardan qeyləm. Sağ çivə bilə. Bu ne de la? Deyir bu, dirilt mene. Niye zehirlenmişiz biz? Orada zehir var, zehirden çıxdı namıq. Kız öldü, ben de ölürüm. Niye? Oyun bozduqdu. En başa attı bizi. Bəli, bəli. Save eləməmişdik de loxuq, save eləməliyik tez-tez. Pojirati intellekt, ni x**sibi. Beyin yiyen. Kesmiş sevgilimin adını oxuyur, davay. Ciddi sağ ol. Xəbərim yox idi. Beyin yiyen. Abi bile. Mən alov dedim, dedim bütün kızın adı alov. Ay, mən tutdu. Bak, belə eləyirsən, ölür. Gəl sən can, gəl bunu öldürək. Nifrət eləyirəm o qurbağaya. Eviniz. Promaq. Öldürsə. Bunlara bak ha. Ne qədəmdilər ha bunlar, buna bak. Yağ tökdü xiyar, yandıracaq oraları. Ala bunlar dalaşırlar, bizə əyləncə qalmadı ki. Mən s**ə vaxt dalaşacağım. Mən də ayaqlarım qısadır, çata bilmirəm o tərəfə. Bunlar hamısı çolaqdı ki dalaşamırlar. Gördün hara... Məlin ya! Sən də var. Hardan hara sənə soxdu da. İtələ bunu, qəşək. Kimsə o sarı pox var, görürsən orada sarı panos kimi. Oraya kimsə alov atsa hamı yanacaq da bilirsən. Bilirsən də bax, sarı pop bunu deyirsən. Qaqan gör nə arayacaq, bax indi. Buna bax, buna. Qaqan yox, Shadow Heart gör nə arayacaq. Ay gözdə qapını bağladınız, xiyar mən çöldə qaldım. Qapını açın. Sən çöldə... Aa, heç nə uğurama, bəri başdan deyim. Uğurasan hamısı düşmən olur. Çox sağ olma, eləmək istəyir. Kimsə uşağını tutublar, gözə görək.
Ay sen şey danışırsan. Oha! Ay Allah, ayının burnu sinemdi bak. Bu heykeli oğraya bilirim, ne olacak oğrasam? Oğrasan alem deyicə birbirine. Oğradım, işim görmedi işte. Ay yok gördüm. Ay bile. Sen ay hiç ne oğurlama, bəri başdan deyim. Oğrasan hamısı düşmən olacak. Yoxa çıxdı. Axıyar, bundan arasını vurdun sən. Ha sen ne ağırdın? Tatemi oğradım. Tatemi oğradım. Ay sen ne ağırdın Allah. Ay neyse, qır hamısını geçsin. Kimi gördün qır? Ay te dön de bu. Sen bizi niye poka saldın bak? Burad bizi sürüyecekler bunlar. Benim iki canım var ha, öleceğim ha. Tatem istedim ben. Hemen öldüm. Gör sokacıydın tatemi bak. Ne tarz sakal acaba indi? Şamana koydum ki mesela. O Ali sen çağırdın. Sen çağırdın sualı ya. Ay senin eline ben. O el ne kadar güzel kıyar. Uzak başı rakibi 50 euro. Başka hiç ne elenmir. Yazılmıştı sehirli el. Ben ne bileyim bu postu. Ay bilmedim özüm içtim. Oy da sehirli 31 salmak var ondan. Ay tersiden save de elememişim ya. Sürünezi b***. Oy bile. Ben istiyorum da ne şey diyeceğim. Ben sorarım. Biz o böceği ne soğulacağını ne beynimizden lüboy vaxt çıxarda bilərik, yoxsa ancaq oyun axırında çıxardacaq? Yox, çıxara bilmirsən axı, elə çıxarmağın yolunu axtarsan. Oyun axırında yani ancaq o. Murat, mən magayam, mən indi beynimdə böcək var, mən nə bilim nə çıxarmaq olur ya yox. Azərbaycanda həkimlərdir, yorğun görürsən deyir. Şeydir, dövlət xəstəxanalarıdır həkimlər. Sənin ***nə, brat. Çünki sən danışırsan. Brat, bax, əsasən, əslində, biz indi dönüşməliyik deyib PV zakuskasına. Amma dönüşməmişik. Bizi oğurlayıblar, gəmidə aparıblar, beynimizə qurt soxublar. Gəmi partlayıb, qurt gəmidən çıxmışıq sağ. Adamları yığmışıq, gəldi indi. Mən artıcılarda həmişə gec cavab verirəm. Gəlmişik, biz indi müalicə, təbabət axtarırıq, başa düşsən. Gəlmişik, bu da deyir ki, mən başım çıxmır elə şeydə, amma Xelsinin başı çıxır da. Karaki, o pivə zakuskaları var, onlar bir sənə tər çoxalırlar. Qurt doğurlar, həmin qurtları adamların beyninə yerləşdirirlər. Sonra həmin adamlarda həmin zakuskalara dönüşür. Zakuska dediyim o yeriyen beyinləri demirəm, o birisiləri, kalmarları deyirəm. Neyse, deyir ki, Xelsini tap, Xelsin sana kömək edəcək.